tamaşaçılarımız Ənənə Boğçası efirdədir. Ənənə Boğçası bu dəfə yolunu Kürdəmirdən saldı. Kürdəmir Bakıdan 189 kilometr məsafədə yerləşir. Mən Kürdəmir adının tarixçəsi ilə maraqlandım. Belə bir tarixçəsi var Kürdəmirin. Mənə gəlir, sizə də maraqlı olar. Kürdəmir adı necə yaranıb? Kürdəmir deyilənə görə əvvəllər bir Dəli Dəmir adlı bir ləqəbli bir şəxs olub və onun şəninə bu ad qoyulub. Niyə məhz Dəli Dəmirin? Çünki Kürə o vaxtları Dəli Kür deyildiyi üçün Dəli Dəmirin adına Kür Dəmir deyildi. İkinci bir variant var ki, o vaxt tayfa başçısı olub, Kürd Əmir adında tayfa başçısı deyilənə görə ola bilər ki, onun adı ilə bağlansın. Üçüncü versiyada belədir ki, Kür Dəmir adı Kürün dəymədiyi ərazi, Kürün keçmədiyi ərazi məhz Kür Dəmirdir. Əziz tamaşaçılarımız, Kürdəmirin toy və adət ənənələri çəkəcəyik bugün sizə. Görək Kürdəmirdə toyda adət ənənələr varmı, yoxsa yox? Getdik. Salam, necəsiz? Sağ olun, çox sağ olun. Həmişə siz gələsiniz. Sağ olun, çox sağ olun. Gəlinimiz deyəsən qazan dibi çox yiyib. Gəlinə bax, gəlinə, gəlinə bax, gəlinə. Dəyi çağırın, gəlsin. Cərkəz kəndində belə bir adət var ki, gəlin evdən çıxdı, mütləq tüfəng yatmalıdır. Biri mən atıb, biri siz. Sağda görüşürüz. Gizlin qonşuların yeri var idi orada. Onlar da solub, onlar söktülər. Sağ ol. Həmişə xeyir işlərdə olasın. Xoş gəlmişsiniz. Bu Kürdəmir Rönülliyəli Şadlıq evinə xoş gəl. Sağ olun, çox sağ olun. Xoş günümüzə gələk. Allah gəlin. Gəldi ki, görək baş aşbaz kimdir? İkimiz eyni şeyim. Nə pişirirsiniz? Soyutmadı, bozbaşdı. Sonra? Lə şababdı. Göstərin nə bizə gəlir? Rabbi göstər. Soyutmadı, hə? Deməli, soyutmanı qoymuşsunuz qaynamağa, içərisinə soğan atmışsınız, biber, acı biber, göy göyərti, cəfəri ki, dadı qəşək olsun. Neçə qazandı soyutma? 1, 2, 3, 4, 5. 5 qazan soyutma. Və 5 qazan. Bunların içində nədir? Bunlar kartoşkalı bozbaş olsun. Kürdəmirdə toylarda deməli soyutma verirlər, kartoflu bozbaş verirlər, sonra nə verirlər? Nə yemək, kim nə istəyir o? Adətən, ən çox, hansı? Buğlama, aş. Buğlama da verirlər. Siz Kürdəmirin özündən yaşayırsınız, ana, yoxsa kəndində? Hansı kənd? Qara Mahmudlu kəndində. Qara Mahmudlu kəndində, olmamışıq ora. Buradan bütün Qara Mahmudlu kəndinin sakinləri salamlayır. Mən deyilə birdən salamım var. Sumqayətdə nəvəm var o. Gələna yaxşıdır. Vəl, yaxşı mübarək olsun. O, təbrik eləyirəm. Sağ olun. Sağ olun. Deyirəm, bu Qara Mahmudlu kəndi idi də. Orada da belə toylarda bu yeməklər bişir. Belə, hə, belə. Maraqlı başqa yeri. Gəlir kətdə də burada eləyirlər toybala. Da kətdə işləyən yoxdur. Bildim, havalar soyuq olduğu üçün, fevral ayı, qış olduğu üçün artıq bu xeyir şəhər evləri, restoranlarda gəlirlər, keçirlər. Amma bir şərtlə ki, yeməkləri bax belə özləri həyətdə bişirirlər. Öydən gətirirlər. Bunların da qapaqlarını açın, çəkək də. Bişən yoxdur aralarında. Və bunun içində nə var? Burada nə var bəs? Hanı be? Basdırmışam ki, yaxşı dəmam. Aşı nə ilə verəsiniz? Bir de da orada. Nə? Qara su, bu da bir de kişimşi zadı hazırlamışam. Şabalıdır, hə? Bu şabalatı ora ətə vuracaq. Bu hazırlamışam, üstünə verəcək. Yəni, şabalı da vuracaqsınız da ətin içinə, kişmişli. Ora vuracaq, şabalatı ətə vuracaq. Hə, bildim də, qaranın üstünə elə vermişsiniz. Ayrı qoruq. Aş gedəndə böyrünə qoyuruq, aşın böyrünə. Onda yeməklər hələ bişməyib. Yox, yox.
Yeməkləriniz bişməyib. Qazan açdı eləyəsiniz də yəqin. Baxırıq. Pulunuzu almışsınız? Yox, yox. Siz bu restoranda işləyirsiniz, yoxsa Cərtiyac kəndin? Başlayan mı burada? Burada işləyirsiniz, laf yaxşı. Deməli, onda kebablar, biz gedək onda, hələ kebablar da bişməyib. Biz gedək onda, qazan açdı eləyəndə gələrik, yaxşı. Gedək görə gəlin evinə inir. Hə, yaxşı. Salam, necəsiz? Sağ olun, çox sağ olun. Həmişə siz gələsiniz. Sağ olun, çox sağ olun. Gəlinimiz deyəsən qazan dibi çox yiyib. Çox, həddindən artıq yiyib. Sağ olun, çox sağ olun. Siz nəyə olursunuz gəlin? BBC-yəm, o da anasıdır. Nə gözəl. Siz BBC-siz, siz də anasınız. Bəs atası kimdir? Nə gözəl. Nə gözəlsiniz siz belə. Necəsiz məllim? Təzəsini axtarıram. Özdə şərait yaradır. Gül kimi gözəl xanımdır. Necəsiz xanım? Da bəyənmir də mə. Niyə? Bən nəsə tanış olmuşsunuz siz? Bir danışın görün. Özünüz birinciyi xoş gəlmişsiniz. İkinci də ki, Allah xoşbəxt eləsin. Amin. Hər iki tərəfdir. Elə doğrudan da sizə də qismət olsun da. Nə olar? Bu yağışdan sizin də başınıza yaxsın. Bana beləncinə bir vaxt. Amin. Bütün subayların başından axsın. Ay məlim, bu cərtəyəz nə deməkdir? Valla. Ora elə yazılmışdı, Cərtəyəz. Cərtəyəz kəndidir, kəndin adı. Onun, valla bilmirəm dəqiq, yalanla niyə deyim. Siz bu kənddə çoxdan yaşayırsınız. Oradan burada olmuşam. Hə. Addan götürüblər, valla. Çərkəz adında kişi olub, hə. Onun adından götürüblər. Bəs məllim, bu Kürdəmirdə xanımlar, kişilər nətər tanışırlar? Məsələn, biz xanımınızla nətər tanışırlar? Kür qırağı Nəcəb Seyrəngahı var bu. Hə. Hə da, Kür qırağı. Kürdəmir xanımı deyil, ha? Kürdəmir qızı olmayıb. Hə. Nədən gətirmişsiniz xanımı? Kür qırağından, burası imişdi zonasında da, Kürün o izindən. Nətər oldu bəs? Üzr istəyirəm, bizdə sarısı, imişdirəndə sarısı var, gölü. Ora gölə getmişdi balıq tutmağa. Balıq yerinə gözəl bir ceyran tutdu, götürdü. Dilli ağızı ceyranı. Xoşbaxt olsunlar, atası da paraxotda işləyirdi su qayığında. Aşıq oldu, aşıq olmuşam deyir, o da kino var hər şey. İndi aşıq oldular, xoşbaxt olsunlar, qoşa gəlsinlar. Subay susda bir axı səhv bıraxdım, sizə də qismət olsun. Bacı demişlər, Toğuzda dünən axşam televizyon edirlər. Allah qoşa gəlsin. Allah sizə razı olsun, gələn ağız var olsun. Bir də güzə görə versin. Allah sizə... Kürdəmirdə adətlər var. Lap əla adətlər. Məsələn, hansı adət? Mən sizin doyunuz olmuşdu imişli və kürdəmir adətləri. Nətər oldu bəs? Elçi gəldi, toy oldu, yoxsa qaçdınız? Yox, elçi gəldilər. Ha, 1000 dəfə. Saydınız. 1000 dəfə deyir. Bəbək elədi daha bizdə, adət elədi. Bir dəfə ilə elə qız verərlər adama. Gərək tanıyasan, biləsən, görəsən kimdir, nəsidir, nəkəradır. Nə yolun yolsudur, işi var, gücü var. Ondan sonra... Oğlan evinə deyin, dayansın orada, gəlməsin, tələsməsin. Belə də gəldilər. İmişli ilə siz qonşusuz onda. Bu Kürdəmirin sonuncu kəndidir, deyəsən. Kəndidir, Kürünozdə imişli zonasıdır. Da belə qızınızı da qoğuma vermişsiniz. Qoğumdur, bəli. O da imişlidə yaşayır. Bəli, bəli. Qoğumuz deyəndə? Daha doğrusu, dayı sarır da. Siz keçək içəri, gəlin içərdədir. Bir dən keçək, bəy içəri girməmiş, gəlini də çəkək. O qədər tələsirəm, gidməli. Əsə başlaşılar, bəy evi gəlib artıq maşındadırlar, gözləyirlər. Biz də təzə gəlmişik, təzə gəlmişik. Ona görə çəkməmiş imkan verməyəcək ki, bəy girsin çəhəri. Ay, salam eləyikim. Necəsiz? Sağ ol, sağ olun. Salam, salam, salam. Sağ olun. Nə gözəl gəlindir bu belə. Sağ olun, necəsən? Çox sağ ol. Adın nədir? Məryəm. Məryəm, Məryəm neçə yaş var? 20. Məryəm qazan dibi yiyimsən? Axşam da yiyirdi. Ona görə yağış yağır. Nə yedi? Nə bişirmişdiniz ki? Ciyər axşamı. Sizdə də var da ciyər axşamı Kürdəmirdə. Hə, hə. Bu bəyin adı nədir? Samit. Samir və Məryəm. Samit. Hə, neçə yaşı var Samitin?
26. 26 yaşı var. Sen idin de bize can vuran ha? Can. En son başarılarımız efirde gördüğünüz nömrelere zem vurursunuz. Eğer sizin de xeyir işiniz var, nişan, toy, kız toyu, xeyir işiniz varsa siz de gelebilirsiniz. Qeyd edelim ki, bu bir təmənasızdır. Biz bunu götürmürük çekilişleri. Yani bunu bilirsiniz. Samit ile neler oldu, sevdiniz birbirimizi? Harada görüşürdünüz? İmişli'de, Bakı'da yoksa burada? İçeride. Harada? İçeride. İçeride. Mektuplaşırdınız, he? Zengileşirdiniz. Dayısı oldu. Dayısı oğlu olanı ne olur ki? Dayı oğluyla mektuplaşmırlar, SMS'leşmirlər. Onda lap rahat olur da, behane olur ki, dayım oğludur. Kalkın oğlu değil. Bu kırkızıları oğlan evi getirir, he? Bugün kız toydu onda. Kına yaktı, oğlan toyuna baktı. Bu ayın. He, 15'inde. Onlar harada eləyirlər? Bakıda. Onda kızımız bugün gedəcək, yoxsa ayın 15'i? Ayın 15'i Bakıya köçəcək. Hə, inşallah, inşallah. Cehiz zad veriblər. Ana, ana, ana. Mən sənə aşık olmuşam ya. İndi də həndəm olmuşam ya. Kızınıza cehiz verdiniz. Hə. Nə, getdi Bakıya cehizdə. Nə vaxt getdi? 3 gündür. 3 gündür. Nə verdiniz? Hər şey. Evi qaynana ilə qalacaq, yoxsa tək? Yox, ayrılacaq. Qaynana ilə qalırsa cehiz az olar. Tək evə gedirsə, boş evə gedirsə cehiz çox olmalıdır, yox? Yox, elə qaynana. Doldurmaq lazımdır ya. Elə doldurmuşum. Qaynana da doldurum, mən də doldurmuşam elə ikimiz. Qaynana da alıb. Qaynana nə alıb? Hər şey. Məsələn? Mən vermədiyimi də o da düzəldib qoyub. Ha. Nə gözəl, nə gözəl. Bəs sizin özünüzün cehizləri, sandığınız var? Hə, var, sandığı var, o da oradadır. Azapar göstərdiniz sandığı da. Doludur sandıq. Qaynananın əşyaları ilə, ananın əşyaları ilə. Nə bilim, yox. Ananın adı nədir? Məryəm, elə qızına qoyulur. Sizin adınız nədir? Bəsirə. Bəsirə. Neçə yaşınız ərə getdiniz? 20'nin içindeydim elə. 20'nin içindeydiniz, hə. Bəs siz nənə? Böyük bacım. Böyük bacım, yəni. Bəsirəm böyük bacım. O da bacım. Siz üçünüz bacısınız. Siz də bacısınız, can. Heç bir-birinizə oxşamırsınız. Vallahi. Hə, bənə yola gedirdiniz dördünüz də bir-birinizlə. Bir-birimizi heç görməmişik. Uşaq vaxtı bir-birimizi görmüşük, tez də çıxıb getmişik. Neçə yaşında məsələn? Böyük bacı sizsiz. Böyük bacımız budur. Sizdən sonra? Mənəm, hə. Sonra siz? Hərəmiz bir rayona getmişik. Hansı məsələn? Mən İmişliyə getmişəm. Bu kürdən, bunlar ikisi kürdən, bu da Sabirabada gedib. Nətər? Sabirabadlar yaxşı baxır. Sağ ol. Olan danışır, o nə deyir ki? Neçə yaşınızda getdi sizə? 20. 20 yaşınızda. Neçə yaş aranızda fərq var ki? O arada oğlan olub da aramızda. Neçə uşaq? 4 bacı? 9 uşaq olmuşuq. Maşallah, maşallah. Ananız sağdır. Sağdır, sağdır. Qalıb atam evində. Onun atamız evində gələ bilmir o. Gələ bilmir. Allah şəfasını versin, Allah ömür versin. İnşallah obrin əvələrinin xeyir işində iştirak eləyə. İnşallah. Qırqızılda, nə biləyim, qədimə əşyalardan heç nəyiniz yoxdur? Yox. Obri gəlinə veriblər, bizə yox. Bəs sizdə nənə? Yoxdur, yoxdur bizdə. Sandığı bir dənə göstərəm, çəkək. Subayımız var. Mənim də qaynanam var. Klonu verib mənə. Bu klonu qaynanam, mən gəlin gələndə mənə verib, mən də qızıma podarka etmişəm. Hə, sizin bir qızınız var. Oğlun, oğlunuz var? Oğlum var. Bir əskərdədir, bir balaca. Salamat gəlsin inşallah, əskərlikdə olan oğlunuz. Balacay da qismət, hanı balaca bəs? Balaca bizlə gəlmişdi. Deyə balaca, gəl görək qaqaş. Bacını təbrik eləmək istəyirsən? Bacını döyüb eləmirdin? Yox. Dava eləyirdiniz? Yox. Çox istəyirsən bacını? Adın nədir? Muxtar. Neçən sifdə oxursan? 6. Bacını təbrik eləmək istəyirsən? Hə. Elə görək. Allah xoşbəxt eləsin. Sənin üçün olsun inşallah. Bəy evi tələsir. Gəlsin, gəlsin, xeyir duasını versin. Allah xoşbəxt eləsin, Allah mehriban eləsin, Allah xudaya xudavəndə peşmançılıb verməsin. Allah bütün qapılarda, subaylarımıza bir toy qismət eləsin.